Ötən ilin aprelin 11-dən bu ilin aprelin 11-nə qədər olan dövrdə sosial sahədə nə qədər sərəncam imzalanıb say olaraq? Çox saylıdır. Çox saylıdır və ümumilikdə 110 normativ hüquqi akt hazırlanıbdır. Bunlardan 25-dən artıq qanun layihəsi, təqribən 40-dan artıq cənab prezidentin fərman və sərəncam layihələri və təqribən bir o qədər də Nazirlər Kabinetinin qərarları oldu. Və cənab prezident bu gün